Böyük Britaniyada parlament rəsmi olaraq buraxıldı. Meksikada merliyə namizəd olan şəxs güllələndi. Hansı ölkələr Ukraynaya verilən silahlardan Rusiyadakı hərbi obyektlərə zərbə endirməyə icazə verdi? İslandiyada vulkan 800 illik sükunətdən sonra yenidən püskürdü. ETV Xəbərin saat 12 olan buraxılışını təqdim edirik studiyada Ayşən Hüseynovada. Hər vaxtınız xeyir olsun, hörmətli tamaşaçılar. Bugün Şuşa şəhərinə növbəti köç yola salınıb. Bu dəfə 57 nəfərdən ibarət 15 ailə doğma yurduna qayıdıb. Respublikanın müxtəlif ərazilərində yataqxana, sanatoriya, pionir düşərgəsi, yarımçıq tikililər və inzibati binalarda müvəqqəti məskunlaşan ailələr Qaradağ rayonundan yola düşüb. Bununla da indiyədək Şuşada 406 sakinin daimi məskunlaşması təmin edilib. Mən oradan çıxanda 39 yaşım var idi, indi 71 yaşın içindəyəm. Şuşadan 3 uşaqla çıxmışdım, indi nəvəmlə gedirəm. Nəvəm evlənib, ev verifə gedirəm Şuşaya. Bugün gedirik orada yığışmağa. İndi hələ mənim oğlum da, özüm də sonra köçəcək də. İndi nəvəmi aparıram mən. 92-ci ildə Şuşanı tərk eləmişik, bir məktəbli kimi tərk eləmişəm, indi bir müəllim kimi ora qayıdıram. Çox sevinirəm. Bizim üçün həddindən artıq sevindirici bir haldır. Biz Şuşamızı dirçəldəcəyik, quracağıq. İnşallah daha da gözəl edəcəyik. Düşmənlər bir daha ayağını basmayacaq bizim o gözəl torpaqlarımıza. Və Şuşa cəmaatı ürək açıqlığı ilə, sevinc içində inşallah ki, bundan sonra həyatımızı orada davam etdirəcək. Kimdən çox deyil oradayam, Şuşada işləyirəm. Yəni, əsas o düşün vətənimizdir, torpağımızdır. Yenə deyirəm, Allah qəni rəhmət eləsin şəhidlərimizə üçün. Bugünkü gündə bəli, onların səbəbinə görə biz ata-baba yurdumuza qayıtmışıq. ANAMA və BMT-nin inkişaf proqramının birgə təşkilatçılığı ilə ənənəvi beynəlxalq humanitar mina təmizləmə konfransı öz işinə başlayıb. Konfransın mövzusu minaların ətraf mühitə təsirinin azaldılması, təhlükəsiz və yaşıl gələcək üçün resursların səfərbər olunmasıdır. Zəngilan şəhərində keçirilən konfrans haqqında ətraflı məlumatı əməkdaşımız Zeynəb Fərəczadə çatdıracaq. Salam Zeynəb, buyurun, eşidirik sizi. Salam Ayşən, sizi Zəngilandan salamlayırıq. ANAMA və Birləşmiş Millətlər Təşkilatının inkişaf proqramının birgə təşkilatçılığı ilə bugün Zəngilanda 3-cü beynəlxalq humanitar mina təmizləmə konfransı keçirilir. Tədbirdə 70 ölkədən 300-dən çox nümayəndə iştirak edir. Onlar sırasında bir sıra vəzifəli şəxslər, BMT-nin baş ofisinin rəhbər heyəti və digər şəxslər iştirak edir. Bildiyiniz kimi, dünyada sülh və təhlükəsizliyə ən ciddi təhdidlərdən biri olan mina probleminin bu platforma çərçivəsində müzakirəsi burada təmin olunur. O cümlədən Azərbaycanın işğaldan azad edilmiş ərazilərində, demək olar ki, bütün işğaldan azad edilmiş ərazilərimiz bir çoxu minalardan kütləvi şəkildə çirkləndirilib və bu tədbir çərçivəsində qlobal müstəvidə həmin problemin bir daha yenidən işıqlandırılması keçirilir. Məhz bu səbəbdən artıq ölkəmizdə bu tədbir üçüncü dəfədir ki, keçirilir. Qeyd edim ki, bu ilki tədbirin adı minaların ətraf mühitə təsirinin azaldılması, təhlükəsizlik və yaşıl gələcək üçün resursların səfərbər olmasıdır. Konfransın bugün ilk günüdür, Zəngilanda keçir və növbəti gün, yəni sabah Bakıda mətbuat konfransı ilə tədbir yekun vuracaq. Gün ərzində biz sizə daha ətraflı məlumatları çatdıracağıq konfransdan bağlı. Bizə hələlik bu qədər. Söz təkrar sizə dəyişin. Təşəkkürlər Zeynəb ətraflı məlumat üçün. Əməkdaşlarımız Qazax rayonunun işğaldan azad edilən kəndlərində olub, 30 ildən artıq erməni vandalizminə məruz qalan ərazilərin hazırki vəziyyətini lentə alıblar. Bağını sayırım, aşağı Əskipara, Xeyrimli və Qızılhacılı kəndlərində indi üç rəngli bayrağımız dalğalanır və bu yerlər üçün yeni dövr başlayır. Qızılhacılı kəndində qarşımıza çıxan ilk evdir bu. 32 ildir darvazası açıq qalan evdə daş daş üstə qalmayıb.
1992-ci ilin 11 mayında işğal edilən kənddə nəinki evlər, bütün infrastruktur yerlə yeksan edilib. Müharibənin izləri hər yerdə görünür. Yaşayış məntəqəsinin adı Qızılhacılı tayfasının adından götürülüb. Kənd əsasən meşəlik ərazidən ibarətdir. Yaşayış məntəqəsindəki qiymətli ağac növlərini bir vaxtlar burada məskunlaşan erməni əhalisi qıraraq talayıb. Meşələrin qırılması nəticəsində ərazidəki torpaqlar eroziyaya uğramağa başlayıb. Mənbəyini həmin meşələrdən götürən bulaqlar quruyub. Coğaz çayı, Qazancı dağının ətəyi. Bu yerləri isə aşağı əskiparalılar yaxşı tanıyır, çünki yaşayış məntəqəsinin yerləşdiyi ərazidir bura. Azərbaycan dilindəki əski, köhnə, qədim və para isə yer, kənd hissə sözlərindən ibarət olub, köhnə, qədim, kənd mənasını daşıyır. Dayandığım bu ərazi aşağı əskipara kəndinin giriş hissəsidir və 32 il əvvəl yazılmış lövhə hələ də qalmaqdadır. Bu yol isə aşağı əskipara Bağanız Ayrım avtomobil yoludur. Kəndin tarixinin Albaniya dövlətinin yaranma tarixi ilə üst-üstə düşdüyü təxmin edilir. Yəni, eramızdan əvvəl 3-cü minillikdə. Bunu kənddəki Alban kilsəsi də sübut edir. Aşağı Əspora kəndi işğal olunan dövrə qədər ərazisində qədim Alban kilsəsi eyni zamanda su dəyirmanında olub ki, daha sonra həmin dəyirman ermənilər tərəfindən dağıdılıb. Evlərin qalıqları isə onu göstərir ki, kənd işğal müddəti ərzində talan edilib, yandırılıb və dağıdılıb. Aşağı əskiparalılar üzümçülük, heyvandarlıq, arıçılıqla məşğul olub, sakit həyat tərzi sürsələr də ötən əsrin 90-cı illərindən ermənilər bu sakitliyi pozmağa başladı. Kəndi bilərək atəşə tutur, nəqliyyat vasitələrinə qarşı təxribatlar törədir, hətta sakinləri qətlə yetirməkdən belə çəkinmirdilər. İcəvan Noyanberyan Tiflis avtomagistralı buradan keçdiyindən kənd strateji əhəmiyyət daşıyırdı. Bu yol Qazax rayonunun vaxtilə işğal altında olmuş Bağanız Ayrım kəndinə gedən yoldur. Hazırda gördüyünüz kimi yol yeni çəkildiyindən hələ ki şərait tam qurulmayıb. Ətraf ərazilərdə isə minaların təmizlənməsi işi həyata keçirilir. Qarşıdakı ərazidən görürsünüz ki, Noyanberyan və Tbilisiyə gedən avtomobil yolu buradan görünür, Ermənistan ərazisi. Və sərhədçilərimiz isə lazımi ərazidə xidmətlərini davam etdirirlər. Bağanız Ayrım ermənilərin ilk işğal etdiyi Azərbaycan kəndidir. İşğal dövrünə qədər kənddə ibtidai məktəb, tibb məntəqəsi, klub, kitabxana, mağaza var idi. İndi onlardan əsər, əlamət qalmayıb. Bununla kifayətlənməyən düşmən əraziləri də minalarla çirkləndirib. Hazırda kənddə mina təmizləmə işləri həyata keçirilir, yollar çəkilir. Vətənin keşiyində duran hərbiçilərimiz düşməni daim göz önündə nəzarətdə saxlayır. Məlum olduğu kimi bir neçə gündür Azərbaycan Respublikasının Prezidenti, Silahlı Qüvvələr Müzəffər Əlibaş Komandanı Cənab İlham Əliyevin növbəti göstərişinə müvafiq olaraq Qazax rayonunun Bağanız Ayrım, Aşağı Əskipara, Xeyrim və Qızılhacı kəndləri Dövlət Sərhəd Xidməti tərəfindən müdafiə və mühafizə olunur. Hazırda işğaldan azad olunmuş tarixi torpaqlarımızda sərhədlərimiz mühafizəyə götürülərək qarşıya qoyulmuş tapşırıqlar ən yüksək səviyyədə icra olunur. Vətən sərhədlərinin keşiyində durmaqdan fəxrlə keçən sərhədçilərimiz bu müqəddəs vəzifələrin öhdəsindən layiqincə gəlmək üçün əzmlə çalışacaqlar. Azad olunan ərazilərdə hərbiçilərin xidmətinin keyfiyyətinin daha da yaxşılaşdırılması, onların sosial şəraiti, təminatı da diqqət mərkəzindədir. Ruslan Əhmədov, Vaqif İbrahim Xəlil, Aysən Ələkbərova, İTV Xəbər, Qazax. Türkiyədə EFES 2024 hərbi təlimləri davam edir. Təlimdə dünyanın 49 ölkəsindən 11 mindən çox hərbçi iştirak edir. Məqsəd birgə əməliyyatlar çərçivəsində müxtəlif qoşun növlərinin hərəkətlərinin maksimum uzlaşmasını təmin etmək və bu istiqamətdə təcrübə mübadiləsidir. Əməkdaşımız Ramin Hüseynov təlimləri izləyən media nümayəndələri sırasındadır. Daha ətraflı məlumatı ilə özündən eşidəcək. Salam Ramin, buyurun, diqqətimiz sizdədir. Salam, hər vaxtınız xeyir olsun. Bəli, EFES 2024 təlimlərinin ikinci və sonuncu günüdür. Bugün yerli və xarici media nümayəndələrinin müşahidə nöqtəsi dəyişdi səhər saatlarında. Bizi birinci müşahidə nöqtəsinə götürdülər ki, məqsəd də ondan ibarət idi ki, bugünkü təlimlərin əsas səhnəsi sahil boyu olacaqdır. Və səhər saatlarından sahilə Ege körfəzinə yanılmış gəmilər
artilleri ateşi vasitəsilə düşmənin sahildə olan hədəflərini məhv etdilər. Daha sonra isə helikopterlər F-16 və faytonların iştirakı ilə havadan hücum təşkil edildi. Və bütün bunlar hava və sahil dəstəyi təmin edildikdən sonra sualtı dalğıclar və amfibiya gəmilərinin vasitəsilə dəniz altı təhlükəsizliyi təmin edildikdən sonra əsas qüvvə, piyada və yüngül zirehli texnikalı qüvvələr arenaya daxil oldular, səhnəyə daxil oldular və sahilə çıxış edən piyada qüvvələr daha sonra sahildə düşmənin, şərti düşmənin olan hədəflərini ardıcıllıqla məhv etdilər. Bu layihə çərçivəsində, bu təlim çərçivəsində, onu da qeyd edim ki, həm də xüsusi təyinatlılar şərti düşmənin olan bölgədə yaralıların təxliyəsi və digər əməliyyatları da həyata keçirdilər. Sahilə çıxış, desant çıxışında Azərbaycanın hərbi heyətinə geniş sayda təmsil olundu qeyd edilib. Bütün bu ssenari üzrə əməliyyatlar həyata keçirildikdən sonra EFES 2024 təlimləri yaxın saatlarda artıq başa çatacaq. Və bu saatlarda həmçinin onu da qeyd edim ki, səhər saatlarında bizim olduğumuz bir sayılı müşahidə məntəqəsinə Türkiyə və Azərbaycan Respublikasının müdafiə nazirləri də təşrif etdilər və onlar da öz həmkarlarının əhatəsində təlimləri yaxından izlədilər. Günorta saatlarında isə Türkiyə Respublikası Prezidenti Rəcəb Tayyip Erdoğanın bu məkana gəlişi gözlənilir və hazırda təlimlərin son saatlarında ölkə başının gəlişi üçün hazırlıqlar da həyata keçirilir. Təlimlərə bir daha qayıtdıqda onu qeyd edir ki, bu təlimlərdə əsas məqsəd də ondan ibarət oldu ki, müxtəlif ölkələrin hərbi heyətinin, qoşun növlərinin və müxtəlif tipli qoşun növlərinin birgə fəaliyyət planını hazırlamaq, birgə əməliyyat həyata keçirmək texnikasını, bu sahədə ixtisaslaşmış kadrların inkişaf etdirilməsini təmin etmək idi. Bundan başqa bu təlimlərin coğrafiyası bildiyiniz kimi geniş oldu. İstanbulda kiber təhlükəsizlik təlimləri ilə başladı. Daha sonra Şərqi Anadolu, Ege Körfəzi, İzmir sahili və bu təlimlərdə kiber təhlükəsizlikdən tutmuş, az öncə qeyd etdiyim kimi müştərək əməliyyatlar, digər ölkələrin inventarında olan hərbi texnikanın birgə istifadəsini təkmilləşdirilməsi kimi məqamlar əsas yer tutdu. Və bütün bunlara qeyd edərək sonda onu da demək istəyirəm ki, EFES 2024 təlimləri artıq bugün başa çatır və təlimlərdə iştirak edən müttəfiq və dost ölkələr təlim sonrası xüsusi mükafatlara layiq görüləcəklər. Azərbaycan hərbi heyəti də təlimlərdə geniş iştirak etdi. Həm xüsusi təyinatlarımız, snayperçilərimiz, topçularımız, dəniz qüvvələrimiz və geniş tərkibdə təmsil olunan Azərbaycan heyətdə təlimlərdə qarşılana qoyulan vəzifə məqsədləri yüksək peşəkarlıqla həyata keçirdilər. Hələlik bizdən çatdıracağımız bu qədər. Ətraflı informasiya üçün təşəkkür edirik, Ramin. Ermənistanın paytaxtı İrəvanda polis hökumət evini binasını mühasirəyə alıb, bu barədə ölkənin Daxili İşlər Nazirliyi məlumat yayıb. Bildirilib ki, buna səbəb keşiş Baqrat Qastanyan və tərəfdarlarının Nazirlər Kabinetinin iclası ərəfəsində ərazidə etiraz aksiyası keçirəcəyi barədə daxil olan informasiyadır. Məlumata əsasən polis əməkdaşlarına aksiyanın qarşısının alınması ilə bağlı qəti göstəriş verilib. Rusiyanın Ukraynaya raket və PUA hücumları davam edir. Son məlumatlara görə Ukraynanın Xarkov vilayəti raket atəşinə məruz qalıb. Nəticədə mülki infrastruktura ziyan dəyib, yanğınlar baş verib, 7 nəfər xəsarət alıb. Məlumata görə son 24 saat ərzində Rusiya qoşunları tək Zaporojye vilayətinə 379 hücum edib. Rusiya Müdafiə Nazirliyindən bildirilib ki, ötən gün Rusiya ordusu qarşı tərəfin müxtəlif istiqamətlərdən çoxsaylı hücumlarını dəf edib, yüzlərlə canlı qüvvə və onlarla hərbi texnikasını məhv edib. Yeri gəlmişkən, Polşa, Danimarka, Fransa kimi bir sıra ölkələr Ukraynaya verilən silahlardan Rusiyadakı hərbi obyektlərə zərbə endirməyə icazə verdiklərini açıqlayıblar. İslandiyada təxminən 800 ildir fəaliyyətsiz olan vulkan yenidən püskürüb. Rəsmilər paytaxt Reykjavikin cənubunda baş verən yeni vulkanik fəaliyyət riski barədə öncədən xəbərdarlıq ediblər. Sözü gedən təbiət hadisəsi təxminən 8 əsrdir fəaliyyətsiz olan geoloji sistemlərin yenidən aktivləşməsi nəticəsində 2021-ci ildən bəri baş verən 8-ci partlayışdır. Lava fəvvarələri. Bu heyrətamiz mənzərə İslandiyanın cənub-qərbində Sundnakur vulkanının püskürməsindən sonra ortaya çıxıb. Reykjanes yarımadasında yerləşən ən narahat vulkan silsilə zəlzələrdən sonra oyanması ilə yarımadanın rahatlığını pozub. Qızmar lava vulkanın kraterindən 50 metr yüksəkliyə sıçrayır. Püskürmə yerində 1 kilometr uzunluğunda çat əmələ gəldiyi bildirilir.
Lav axını Grindavik şəhərinə və məşhur geotermal kurorta doğru hərəkət edir. Bununla əlaqədar yerli sakinlər və turistlər təhlükəsiz əraziyə təxliyə ediliblər. It's a pretty big eruption. Bu olduqca böyük püskürmədir və lav axını çoxdur. Lavanın qərbdən və cənubdan Grindavikə gedən yolu kəsdiyi bildirilir. Buna görə artıq təxliyələrə başlanılıb. Əvvəlcə termal kurort boşaldılıb. Orada çoxlu qonaqlar var idi. Həmçinin Grindavikdə yaşayan və şəhərdə işləyən bəzi insanlar da ərazidən çıxarılıb. Biz termal kurorta getmək, orada gözəl gün keçirmək istəyirdik. Ancaq polis yolu bağlamalı oldu. Bizə deyildi ki, hər an püskürmə baş verə bilər. O təpiyə qalxıb püskürməni izləməyi planlaşdırırıq. Təhlükəli vəziyyətlə əlaqədar yarımada üzərindən uçuşlar qadağan edilib, bölgədə fövqəladə vəziyyət elan edilib. Reykyanesdəki vulkan 6 aydan çoxdur ki, sakitləşmir. Bu müddət ərzində yarımada da 5 böyük püskürmə baş verib. Ümumilikdə isə bu, son 3 ildə ən böyük püskürmə hesab olunur. Meksikada Merliyə namizəd Alfredo Cabrera seçicilərlə son seçki görüşü zamanı güllələnib. Bu barədə Meksika mətbuatı məlumat yayıb. Siyasətçi basketbol meydançasında tərəfdarları ilə görüşən zaman naməlum şəxs ona arxadan yaxınlaşaraq başından atəş açıb. O yerindəcə ölüb. Məlumata görə hücum edən şəxs də hadisə yerində öldürülüb. Birləşmiş Krallıqda bugün parlament rəsmən buraxılıb. Mövcud qaydalara görə parlament bu il iyulun 4-ünə təyin edilmiş səsvermə gününə 25 iş günü qalmış buraxılmalıdır. Hazırda İcmalar Palatasının bütün üzvlərinin mandatları vaxtından əvvəl başa çatıb və artıq öz seçicilərini təmsil etmirlər. İstənilən halda onlardan hər hansı biri yenidən namizədliyini irəli sürə bilər. Bununla belə yuxarı palata üzvləri isə seçilmədikləri, lakin baş nazirin tövsiyəsi ilə kral tərəfindən təyin olunduqları üçün öz vəzifələrini saxlayırlar. Xatırladaq ki, mayın 22-sində Birləşmiş Krallığın baş naziri Rişi Sunak parlamentin buraxıldığını və ölkədə iyulun 4-ünə növbədən kənar seçkilərin təyin edildiyini açıqlayıb. Və sonda 4-6 iyun tarixlərində regionun enerji sahəsində mühüm hadisəsi olan Bakı Enerji Həftəsi keçiriləcək. Bu artıq sayca 29-cu enerji forumudur və Bakı Enerji Həftəsi özündə 3 mötəbər tədbiri birləşdirir. Bunlar hansı tədbirlərdir, hansı ölkələrin iştirakı təsdiqlənib, daha ətraflı məlumat əməkdaşımız Aytən Şükürova çatdıracaq. Salam Aytən, buyurun, eşidirik sizi. Salam Ayşən, bunlar hansı tədbirlərdir və hansı ölkələrdir? İndi onu sizə çatdıracağım. 29-cu Beynəlxalq Xəzər Neft və Qaz Sərgisi, Caspian Oil and Gas, 12-ci Xəzər Beynəlxalq Energetika və Yaşıl Enerji Sərgisi və eyni zamanda Bakı Enerji Forumu keçiriləcək və qeyd etdiyiniz üzrə elə bu sayca 29-cu forumdur ki, 37-dən çox ölkədən 300-dən artıq şirkətin iştirakı qeyd olunur və həmin şirkətlər də sənaye sahəsində öz liderliyini qazanan şirkətlərdir. Qeyd etmək istəyirəm ki, burada elə ABŞ, Qazaxıstan, Çin, Fransa, Belarus, Avstraliya, Avstriya və digər ölkələr iştirak edəcəklər ki, onların əksəriyyəti də Azərbaycanda yaşıl enerji sahəsində öz səylərini və dəstəklərini əsirgəmirlər. Qeyd etmək istəyirəm ki, bir müddət bundan öncə keçirilən mətbuat konfransında Bakı Enerji Həftəsi çərçivəsində hansı mövzuların müzakirəsi gedəcəyi ilə bağlı məlumat çatdırıldı və qeyd elədilər ki, burada enerji təhlükəsizliyi, Azərbaycanda yaşıl enerjinin maliyyələşdirilməsi. Aydın, təşəkkür edirik ətraflı məlumat üçün. Hörmətli tamaşaçılar, bizim efirimiz idman xəbərləri ilə davam edir və həmkarım Elnur artıq studiyamızdadır. Salam Elnur. Hər vaxtınız xeyir olsun Ayşən. Buyurun, vaxt sizindir. Təşəkkürlər. Ayşənin İTV İdmanından mənim çatdıracaqlarım hələlik bunlar idi. Təşəkkürlər Elnur. Hörmətli tamaşaçılar, İTV Xəbərin saat 12 olan buraxılışını burada yekunlaşdırırıq. Bizi izlədiyiniz üçün təşəkkür edirik. Salamat qalın.